Baxtınız xeyir olsun hörmətli izləyicilərimiz, hörmətli şagirdlər və valideynlər. İkinci növbədə bu gün yenə videomuz səhifə 14 və ardıcıl qaldığımız son oldu ardıcıl olaraq misal 3 yəni orada qalmışdı. Ona görə misal üçün həm ikinci növbədə şərh. Hər bir bölmə əməlinin ədəd oxu zərindən çıxma əməli ilə təsvir edək. İkinci növbədə birə bir nümunəyə baxaq, dostlar. 42-ni 6-ya böləndə 7-dir. İndi gəlin bunu izah edək. Yəni ki, bu 6-ya bölmə əməliyyatı Məsələn 42 6-da fazaladır 36. 6 vahid azandır 36. 36-dan 6 vahid 30. 30 24 olur. 24 18, 18 6 vahid azalaraq 12. 12 6 vahid azalar 6. 6 isə olur 0. Bu belə bir Deməli istiqamətdə gedirdi dostlar. Bunu gəlin bir şey burda qeyd edək. Fikir verisiz 6 6 gördük ki bu artır 0-dan 42-yə doğru, 42-dən 0-a isə 6 6 azaldı. Niyə görə? Çünki 6-ya bölmə əməliyyatı Yaxşı, neçə dəfə bu əməliyyat təkrarlanır? Bu proses təkrarlanır. Düzgən səhifə 1, 2, 3, 4, 5, 6 və 7. İndi bizdən 18 bölünsün 6, 48 bölünsün 6, 60 bölünsün 6. Bir misal gəldim. Biz 60 bölünsün 6. Neçə dəfə təkrarlanacaq bu? 10 dəfə təkrarlanacaq. Niyə görə? Çünki 60 bölüyü 6-ya 10-dur. İndi isə deyir, gəlin bunu e, qrafik, yəni sxem şəklində göstərək. 1-ci dərsdə qeyd eləyəcəyik 6-nın vurma cədvəlini. 6-nın vurma cədvəlini bilməyə lazımdır. 0-ı 6-nı vurduq 0-a, 1-ə vurduq 6, 2-yə 12, 3-ə 18, 4-ə 24, 5-ə vurduqda 30, 6-ya vurduqda 36, 7-yə vurduqda 42, 8-ə vurduqda 48, 9-a vurduqda 54, 10-a vurduqda isə 60. İndi isə 60-a istəyə bilərsiniz, belə oxlarla göstərə bilərsiniz, istəsəniz belə bir oxlarla göstərə bilərsiniz. 60-la mən bir ox qoydum, onda 56. 54, 6 faiz azaldı. 54 48 oldu ikinciy. 48 42 oldu. 42 36 oldu dörd. 36 30 oldu 5. 24 30 24 oldu 6. 24 18 oldu 7. 18 12 oldu 8. 12 6 oldu 9 və 6 0 9. Siz isə 18 bölünsə 6 və 48 bölünsə 6-nın həllərini bizim yorumlarda və açıqlamalarda göstərdiyimiz ünvanlara göndərin. Cavablarınızda nə çətinlikləriniz olsa, hamsını həll etməyə çalışacağıq. Dostlar, növbəti göüşlərimizdə görüşənədək.